Danışıqlarda Türkiyə, İran və Rusiya Xarici İşlər Nazirliklərinin təmsilçiləri, Bəşər Əsəd rejiminin nümayəndələri iştirak edirlər. Danışıqlarda Suriyadakı müxalifətin də iştirakı gözlənilsə də, qarşı tərəf bu fikri rədd edib. Bunu Suriya müxalifətinin nümayəndə heyətinin üzvü Üsamə Əbu Zeyd deyib. Bizim bəyanatımız çox aydındır. Müxalifət Astana görüşünün 3-cü mərhələsində iştirak etməyəcək. Çünki atəşkəs haqqında vədlərə hələ də əməl olunmur, deyə Əbu Zeyd bildirib. Məlumata görə, bugün ilkin məsləhətləşmələr aparılacaq. Sabah isə geniş müzakirələrin keçirilməsi nəzərdə tutulur.